başıma hiç böylesi gelmemişti. Peki, ne yapalım? Hadi başla! Sen de bağır Şaban! Kökünden halletmiştir inşallah. Müslüman ölkələrində oğlan uşaqlarının müslüman olmasının sünnətlə bağlı heç bir əlaqəsi yoxdur. Bu, Quranda öz əksini tapmayıb. Bu sözləri STV Xəbərə açıqlamasında ilahiyyatçı Elşad Miri deyib. Onun sözlərinə görə bu xurafatdır. Baxın, Allah Quran-ı Kerimdə Tin surəsində insana gözə surətdə yaratdığını deyir. Başqa ayələrdə də buna şahid ola bilərik. Allah bizi gözə surətdə yaradıbsa, Allah insana artıq neysə əlavə eləyə bilərmi? Yəni sonradan, doğulandan sonra bu səfidi deyə bunun bəzi yerlərinin kəsilməsi doğru bir yanaşmadırmı? Baxın, təsəvvür edin, özünüz fikirləşin. Biz övladımızın bizdən asılı olmayan səbəblərlə cərrahiyyə əməliyyatına məruz qoyuruq. Daha doğrusu, uşaqların heç birinin ixtiyarı olmadan, onların istəyi olmadan, onların fikirləri olmadan, onların razılığını almadan biz onlar haqqında belə bir qərar veririk, hökm veririk və bunu həyata keçirdirik. Yəni, bizim buna belə bir hüququmuz varmı? Və yaxud da bu sonradan geri qaytarılan bir məsələdirmi? Təbii ki, xeyir. Ona görə də məsələyə bu prizmadan yanaşmağımız daha məqsədə uyğundur, daha doğrudur. Çünki İslamın, bir daha deyirəm, mənbəyi Qurandır, Quranda isə Rəbbimiz belə bir şey bildirməyib. Prosedur bir fiziki prosedurdur. Bunun müsbət tərəfi ondan ibarət olsa belə ki, yəni yüzlərlə hikmət olsa belə, bayaq söylədiyimiz kimi bu bir ilahi əmir deyil, ilahi fərman deyil. Sadəcə olaraq bir Həzrəti İbrahimdən qalmış bir adətdir və Peyğəmbərimizin şəriyyətində də daxil olub. Sağlamlıq baxımından olduqca əhəmiyyət kəsb edən bir məsələdir. Yəni, o da təmizliyin bir növüdür. Çünki İslam dini pak, təmizliyin üzərində qurulmuş bir dindir. Necə ki, insan dırnaqlarını təmizləyir, lazımsız tüylərini bədəndən təmizləyir, onun nə qədər əhəmiyyəti varsa bizim sağlamlığımız üçün, eyni ilə də o prosedurun insan sağlamlığı üçün müsbət təsirləri çoxdur. Məsələ ilə bağlı həkimlər bildirir ki, sünnət heç bir dini ayin olmasa da, sağlamlıq üçün bir çox faydaları var. Belə ki, sünnət olunan uşaq, digər sünnət olunmayanlara nisbətən, gələcəkdə yarana biləcək xəstəliklərə qarşı daha müqavimətli olur və cinsi yolla keçən xəstəliklərin qarşısını məhz sünnət vasitəsilə almaq mümkündür. Həmçinin sünnət olunmuşlarda penis xərçənginin yaranma riski demək olar ki, yoxdur. Sünnət dərsinin özünün öz problemləri var. Bunlar fimozdur, yəni sünnət dərsinin ucunun yapışmasıdır. Parafimoz halqa şəklində gedib cinsiyyət üzvünü boğması kimi xəstəliklər ola bilir. Bunlardan tamamilə uşağı azad eləmiş oluruq. Lakin əvvəllər sünnəti sadəcə dini göstərişlərlə eləyirdik. Sonradan tibb göstərdi ki, əslində sünnətin tibbi göstərişləri də var. Bunlar sidik yolu infeksiyalarıdır, böyrək anomaliyası olmasıdır. Ümumiyyətlə, sidik infrazat sistemində hər hansı bir anomaliya olanda, hətta müasir elmi tədqiqatlar, Fransada aparılmış yeni bir tədqiqatda göstərir ki, sünnət etdiyimiz zaman böyrək anomaliyası olan uşaqlara, uşaqların anomaliyası qismən düzəlir və eyni zamanda infeksiyadan onları tamamilə azad etmiş olur. Əslində, penis xərçənginin yaranan cinsi yolla keçən infeksiyalardır. Cinsi yolla keçən infeksiyanı azaltdığımız zaman penis xərçəngi də ortadan qalxmış olur. Belə çıxır ki, müsəlman kişilər sünnət olunmayan xristiyanlardan daha sağlamdırmı sualına gəlincə isə? Tibbi göstəriş olduğu zaman, məsələn, penis dərisi boğulduğu zaman və ya ucunda yapışıqlıq olub uşaq sidiyə çıxa bilmirsə və ya yetkinlik dövründə penis sünnət dərisində xüsusi yaralar əmələ gəlibsə, cinsi yolla keçən infeksiya yaranıbsa, yenə orada sünnət olunur. Yəni, əslində, heç olunmur demək olmaz. Sadəcə tibbi göstərişlər olduğu zaman sünnət edirlər və kifayət qədər yüksək sayıda sünnət qeyri-xristiyan ölkələrdə, Avropada, Amerikada da icra olunur. Psixoloqların sözlərinə görə, xüsusilə rayon yerlərində heç bir anesteziya olunmadan edilən sünnət həmin uşağın gələcəkdə psixoloji travmaların yaranmasına, hətta psixoloji cinsi zəifliyin yaranmasına səbəb ola bilər. Bir övlad, əgər qərarı alınırsa bu sünnət prosedurunu götürüləcək, onunla atası yanında deyilsə, əmisi, dayısı, babası və digər böyüklərdən kimsə ən uyğun şəxs
onunla oturmalı, bu prosedürün ciddiyyəti barədə danışmaq. Uşağın yaşına uyğun şəkildə, uşağın başa düşəcəyi şəkildə ona bunu anlatmaq ən doğrusudur. Nələr anlatıla bilər? Bu, bir kişi tərəfindən anlatıldığına görə kişi öz təcrübəsini, təbii ki, travmatik təcrübədən söhbət getmir. Normal şəkildə mən səni başa düşürəm, məndə də bu narazılıqlar var idi, bu qorxular var idi, məndə bunu düşünürdüm, məndə başıma falan şeyin gələcəyini düşünürdüm. Təxmin edin ki, o nələr düşünə bilər? Onun düşündüklərini ona yansıtmalı bir dillə proyeksiya elətdirin. Yəni, ona ötürün, öz düşüncəsini özünə deməyə başlayın ki, uşaq anlaşıldığını hiss eləsin. Psixoloqun sözlərinə görə, valideynlərin diqqət etməli olduğu məqamlardan biri də sünnət öncəsi uşaqla söhbətdir. Yəni, valideyn uşağa bunun nə üçün lazım olduğunu anlatmalı və yarana biləcək qorxunun azalmasına kömək etməlidir. Yəni, burada bəzi ərazilərdə, uzun müddət kəndlərdə uşağın gözünə dəsmal tutulub, uşaq qorxudulub, bir neçə, belə deyim, özündən güclü kişinin əhatəsində qolları tutularaq həyata keçirilib, bu, təbii ki, yan təsirsiz ötüşməz. Ona görə də çalışın, burada müasir dövrdür, müasir tələblər var və artıq biz əvvəlki dövrdə kimi yaşamırıq və həyatımıza yeniliklər qatmalıyıq. Tibbi proseduranı və psixoloji yanaşmanı doğru düzgün yerinə yetirərək bu proseduru tamamlamaq mümkündür. Və bu mümkündürsə, nəyə görə övladınıza əlavədən bir psixoloji narahatlıq yaşadasınız ki, gələcəkdə o müxtəlif nevrotik problemlər yaşaya, gələcəkdə o öz partneri ilə yetkin olanda cinsi problemlər yaşaya. Bunlar təbii ki, gələcək üçün görünən bir şeylərdir. Həmin anda görmürsünüz deyə elə bir fəsadı yoxdur. Nəzərə alın və inanıram ki, bunlar, bu dediklərimiz sizin işinizə yarayacaq. Qeyd edək ki, sünnət üçün tibbi zərurət varsa, hər yaşda həyata keçirilə bilər. Lakin tibbi zərurət olmadığı halda, bu cərrahi əməliyyat uşaq üçün ən uyğun vaxt və şəraitdə aparılmalıdır. Xüsusilə 2-6 yaş arası uşaqların psixoloji cəhətdən mənfi təsir edəcəyi üçün lokal anesteziya altında sünnət edilməsi tövsiyə edilmir. Təəssüflər olsun ki, bəzi insanlar bu proseduru gecikdirir və bu həmin uşaqda psixoloji travmaya çevrilir. Deyirəm inşallah, ırvahmı bu illər kəsrəsi olsan, bu milləti yığarıq biz tərəflərə. Hay! Mütləq, mütləq. Gəl, bir bax, biz tərəflərə. Deyirəm, Atar bəy qağa, bu pasport almağıyla sünnətini bir günə salım, uşağın. Nə tərsözdür. Hələn tezdir. Yox, sonra gec olur. Əgər bu yaş aralığında ediləcəksə, ümumi anesteziyaya üstünlük verilməlidir. Erkən neonatal dövr, yəni 1 ay ilə 6 ay arasında sağalmanın sürətli olduğu dövrdür. Sünnət 2 yaşa qədər lokal anesteziya ilə edilə bilər. Araşdırmadan da bəlli olduğu kimi, sünnətin heç bir dini tərəfi olmasa da, sağlamlıq baxımından bir çox üstünlükləri var. Unutmaq olmaz ki, sünnət heç də adi bir əməliyyat növü deyil. Düzgün olunmayan sünnət həmin şəxsdə cinsi orqanın itkisinə səbəb ola bilər. Fərid Yusif, Tapdıq Afət Oğlu, STV Xəbər.